Xanımlar və cənablar, Heydər Əliyev Fondu Mədəniyyət Nazirliyi və Azərbaycan Televiziyasının təşkilatçılığı ilə keçirilən 8-ci Muğam Televiziya müsabiqəsi başlayır. Əziz tamaşaçılar, biz bir daha həm bu zalda əyləşən, həm də ekran qarşısında əyləşən Muğam sevərləri ürəkdən salamlayırıq. Və xüsusilə də bu qonaqlar arasında bizim Polad İradəli milli qəhrəmanımız General-Mayor Polad Həşimovun ailə üzvləri, anası Səmayana, və qardaşı İlham Həşimov da var. İstəyirik onları xüsusi salamlayaq. Təşəkkür edirik və mən əminəm ki, hal-hazırda ekran qarşısında olan hər bir azərbaycanlı bu alqışlara qatıldı. Səmay ana, sizin timsalınızda bütün şəhid analarının əllərindən öpürük. Allah vətənin bütövlüyü uğrunda, torpaqlarımızın azadlığı uğrunda canından keçən qəhrəman övladlarımızın ruhunu şad eləsin. Hər birinin qarşısında baş əyirik. Eyni zamanda vətən müharibəsi iştirakçısı olan qazi qardaşlarımızı salamlayırıq. Sizə də Allahdan can sağlığı diləyirik. Çox sağ olun.